Allah. Necəsən? Yaşım. Gəl öpüm üzündən. Sən də öpəm. Zarəmin üzündən öpürsən? Necəsən? Yaşım. Otur görüm. Niyə utanırsan belə? Kimin qızısan? Atamın de. Dedi? Atanın. Atanın. Atan adı nədir? Adı nədir atanın? Cəlal. Nə? Cəlal. Cəlal da atanın adı. Atanın şəkər qızısan. Bacın yenə var bir evdə? Qardaşın? İki bacısız. Ən balacası sənsən. Adın nə oldu? Adın nədir? Zeynəbdir. Dedədir, danış ki nə. Zeynəb, neçə yaşın var? Beş. Beş yaşın var. Məktəbə hələ getmirsən. Gedəcəksən. Yaxşı oxuyacaqsan, söz verirsən Zarəmiyə. Zarəmi tanıyırsan, hə? Haradan görmürsən Zarəmini? Hə? Televizor. Televizordan. Atasıdır, kopya. Anası, anası orada əyləşib. Elnurə xanımın qızıdır, dostlar. Elnurə xanımın. Bu balacadır Elnurə xanım? Yoxsa böyüdür? Əkizdirlər bizimkilər. Əkizdirlər? Bəli. İkisini də gətirəydiniz də? Əslində bir oğlan bir qızdır da, çaşıb özünə heyecanla. Bir oğlan bir qızdır. Çaşdın, süpür. Sənin qardaşın var, deyirsən, bacın var. Hə? Böyəndə kim olacaqsan? Maman kimi həkim? Hə? Nə həkimi? Anan nə həkimidir? Atan nə həkimdir? Ginekologdur. Ana, saçını kim düzəldib belə? Ananı çox istəyən atanı, həmişə soruşuram uşaqlardan. Hə, Zeynəb, atanı çox istəyən ananı? İkisini də çox istəyirsən. Ən qəşək, səni çox qəşək paltarlar alan hansıdır, atan yoxsa anan? Baxma da, anıya baxma, mənə bax. Hə, mənlə danışırsan. Kim alır sənə əyin baş qəşək? Saçını kim darıyır? Səni başı kim sığalayır belə? Anana. Ata heç nə eləmir? Yox. Hər şeyi ana eləyir. Ha, Zeynəb? Niyə ürkəksən? Niyə qorxursan? Ha? Bax, elə bil ki, Zarəmi qocalıb. 70 yaşı var. Eşitmir yaxşı. İndi onunla bərkdən danış. Zeynəb? Ay, Zeynəb. Danış da eşitmir. Zarəmin qulağı yaxşı eşitmir. Şeir sat bilirsən, Zeynəb? Nə şeiri, de görüm. A, B, C, D, E, F, G. De görüm, bir şeir de görüm. Niyə utanırsan sən belə? A, B, C, D, E, F, G, X, Y, C. Nə deyirsən, öz-özünə danışırsan, ay Zeynəb. Allah saxlasın bütün. Sənə o yaldan məktəblə bazmatlar verəcəyəm. Evdə diş durmayıb, Elnurə xanımdan gəlmək istəyib, deyib Zarəminin efirinə gələcəyəm. Və bu çantanı da sənə hədiyə edirəm. Götür. Anaya baxma, anaya hər şeyi anadan. Konfet də verəndə anaya baxırsan, götürüm, götürməyim, hə? Kimlə gəldin bura, ana ilə yoxsa? Hə? Ana, avtobusla, yoxsa metro ilə? Nə ilə? Maşını. Kim sürürdü maşını? Yaxşı sürə bilir. Hə? Sən harada oturmuşdun maşında? Hə? Qabaqda. Qabaqda olmaz, uşaq qabaq nədir? Elnurə xanım qabaqda oturdurmuşdur. Yox, yox, arxada. Sən hər şeyi təs deyirsən. Zaur qorxusundan deyir, Elnurə xanım həkimədə deyə, gözün ucundan gör, ancaq Elnurə xanıma baxır, bizə baxmır. Qorxsan iynə vuracaq sənə evə gedəndə. Anasıya. Xəstələndə iynə vurur sənə? Yox. Bəs nə edir, dərman verir? Bəs nə? Dərman verir, hə? Nə və dərmanı verir? Haran ağrıyır tez-tez, Zeynəb? Hə? Zeynəb tutuldu qaldı. Gəlin Zeynəbi götürün. Zeynəb danışmırsan. Gəlin bir canlı ifaya, maman yanına getmə, mama, anan yanına. Yaxşı getmə, ananı öp. Get, öp. Öp, get mamanı. Mən deyə bilməm, yox, qızıdır.